Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxın Hacızadə də Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın paylaşımına cavab verib. Təəssüf ki, Ermənistan rəsmilərinin ikiyüzlüyünün həddi hüdudu yoxdur. Əks halda niyə bir ölkə raket hücumları və Azərbaycana qarşı təcavüzü nəticəsində 12 uşaq da daxil olmaqla onlarla günahsız uşağı qətlə yetirərkən uşaq ölümlərindən məkrli siyasəti üçün suyu istifadə etsin deyə Ayxan Hacızadə qeyd edib.